Elektron hərrac necə keçirilir? İnternet vasitəsilə heç bir yerə getmədən də əmlak sahibi olmaq mümkündür. Sifarişini elektron qaydada həyata keçirən alıcı elektron hökumət portalına daxil olaraq elektron hərrac xidmətinə keçid edir. Elektron hərrac vasitəsilə alıcılar hərrac günü sifariş verdi əmlakı onlayn şəkildə özəlləşdirə bilər. Alıcı təklifi onlayn olaraq həyata keçirir. Ekranda bu barədə qırmızı şriflə olan yazı iştirakçını xəbərdar edir. Hərracda ən yüksək qiymət təklif etmiş iştirakçı qalib elan olunur. Ekranda hərracın tarixi, əmlakın satılması barədə məlumat, satış qiyməti və qalib alıcının nömrəsi qeyd edilir.